da sual var. Məzmun ondan ibarətdir ki, bir nəfərin bir nəfərə uzun müddətli borcu var. Deyir ki, əgər borcum olan adamı tapa bilməsəm nə etməliyəm? Cavab odur ki, əgər bir insanın bir insana borcu varsa, əsl odur ki, həmin insanı tapmalıdır və borcunu ona qaytarmalıdır. Əgər həmin insan ölmüş olsa, itmiş olsa, həyatda olmasa, onda o zaman onun varislərinin birinə verməlidir və xüsusən də ən yaxın olanları, oğlu, zövcəsi kimilərinə. Əgər həmin insanın nə özündən, nə varislərindən, kimdənsə əsar əlamət olmarsa, mümkün olmazsa ki, onlardan kimisə tapsın, onda o zaman elm əhli deyil ki, onun adı ilə həmin məbləği kasıblara, fağırlara sədəqə edə bilər və onun savabı təbii ki, o pul sahibinə gedəcək. Bəli. İhlasla.com saytı tərəfindən təqdim olundu.